Əsəmətov ki, niyə Zəhəddin oğlu? Laçın rayonuna məcburi köçkünəm. Özüm ikinci qrup əlliləm. 93-cü ildə Ağdam rayonunda ermənilərin atdığı atəş nəticəsində bir gözümü itirmişəm. Bir evladım var. O da əlildi. 2013-cü ildə açıq ürək əməliyyatı olmuşam. İş qabiliyyətimi tam itirmişəm. Çox pis vəziyyətdə, çox ağır vəziyyətdə yaşayırıq. Kirədə qalıram. Dəfələrlə müxtəlif yerlərə müraciət eləmişəm. Yəni, heç bir nəticəsi olmayıb. Sizdən xahiş edirəm. Mənə köməkli eləyəsiz. Rövşən müəllimdən xahiş edirəm, cənab prezidentdən xahiş edirəm, Mehriban xanımdan xahiş edirəm. Bizə kömək əlini uzatsın, çox ağır vəziyyətdə yaşayırıq. Baxın, bizim yaşadığımız yer buradır. Bura ucuz olduğu üçün burada yaşayırıq. Yəni, 61 manat müavinət alıram. Onun da mənim heç dərmanımı belə eləmir. Baxın, bu vəziyyətdə yaşayır, başımıza su damır, baxa bilərsiniz, baxın, bax, belə nəmişdikdə, çox ağır vəziyyətdə yaşayıram, sizdən xahiş eləyirəm, Bayram müəllim, səndən xahiş eləyirəm, mənə öz köməkliyinizi göstərəsiniz, baxın, bax, nəmişdikdə, heç demək olar ki, nəmişlikdən nəfəs almaq mümkün deyil burada. Bir daha sizdən xahiş edirəm. Mənim əlilliyimi, mənim ağır vəziyyətimi nəzərə alaraq, mənim mənzillə təmin olmanın barədə köməkli göstərəsiniz. Çox pis vəziyyətdə yaşayırıq. Çox ağır vəziyyətdə. Dəfələrlə müraciət eləmişəm, bir daha qeyd edirəm, dəfələrlə müraciət eləmişəm Laçın rayon icra hakimiyyətinə, hörmətli millət vəkilimizə yanlarında olmuşam. Heç bir köməkli, heç bir köməklik göstərilməyib mənə.